Türkiyədə meşə yanğınlarının söndürülməsi və daha geniş miqyasda yayılmasının qarşısının alınması məqsədilə Azərbaycan Prezidenti İlham Əliyevin tapşırıqlarına uyğun olaraq Fövqəladə Hallar Nazirliyinin müvafiq yanğın xilas etmə qüvvələrinin növbəti qrupu iyulun 31-də qardaş ölkəyə yola salınıb. Yanğın xilas etmə qrupuna 1 helikopter, 53 ədəd yanğın söndürmə və xüsusi təyinatlı xilas etmə texnikası, 220 nəfər yanğın söndürən və xilas edici daxildir. Qrupu Fövqəladə Hallar Nazirliyinin müavini General Leytenant Etibar Mirzəyev yola salıb və müvafiq tapşırıqlar verib. Nazir müavini jurnalistlərə müsahibəsində Türkiyədə yanğınların söndürülməsinin mürəkkəbliyini qeyd edib. Bildirib ki, Azərbaycanlı və Türkiyəli mütəxəssislər yanğının lokallaşdırılması və qarşısının alınması üçün birlikdə fədakarlıqla çalışırlar. Qrup Gürcüstandan keçməklə 2 sutka ərzində Marmaris'e çatacaq və birinci qrupun üzvlərinə qoşularaq yanğınların söndürülməsində iştirak edəcək. Xatırladaq ki, Azərbaycan Respublikasının Prezidentinin tapşırıqlarına əsasən Fövqəladə Hallar Nazirliyinin yanğın söndürülmə qüvvələrinin 100 əməkdaşından ibarət birinci qrup ötən gün Türkiyəyə yola düşüb. Yanğın söndürənlərimiz iki qrupa ayrılaraq hazırda Marmaris bölgəsində yanğınların söndürülməsində fədakarlıqla çalışırlar. Xüsusilə havanın yüksək temperaturunun hökm sürdüyü mürəkkəb relyefli dağlıq ərazidə yanğın söndürən lərimiz mətinliklə mübarizə aparırlar. Çatdım. Arada safasına.